Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Pensiyacılara artık ödənilən məbləğ geri alınacak. Xəzər Xəbər Az'ın məlumatına görə, əmək pensiyaları haqqında qanuna edilən dəyişiklik artık ödənilmiş əmək pensiyasının və əmək pensiyasına əlavənin məbləğinin tutulmasında müddətli amnistiyanın tədbiqini nəzərdə tutur. Mövzu ilə bağlı danışan Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin sektor müdürü Aynurə Zamanova bildirib ki, dəyişikliyə əsasən yalnız son 3 il üçün ödənilmiş artıq məbləğ geri tutulacaq. Onun sözlərinə görə pensiyaların səhv hesablanması və yanlış ödəmələr ən çox 2020-ci ilə qədər baş verib. Qaydalara əsasən bu məbləğ pensiyacının razılığı ilə əmək pensiyasını təyin edən orqanın qərarı əsasında, razılığı olmadıqda isə məhkəmə qaydasında tutulur.